12-cü bölmənin kameranın altında bütün hər kəs görən vaxt cəmiyyətində məni orada təqqid, hətta yəni yerdə necə mənə təpik vurdusa valideyn yəni görüb ekspertə getmişəm. Yəni təpik, yumru, şillə, qapaz vurdu. Valideyn yəni onun mənim onun əlini ala bilmirdi. 18 yaşlı gənc bu ilin sentyabr ayının 20-sində intihara cəhd edib. Gəncin iddiasına görə buna səbəb Sabunçu rayonu 3 saylı şəhər klinikasının əməkdaşları olub. Qeyd edək ki, Akşin Hüseynov 4 yaşının epilepsiya xəstəliyindən əziyyət çəkir. Ayın 19-u saat 22:45 iradələrində gecə dijnusu Xuraman xanım nəsə söhbətləşərkən mənə dedi ki, şuluq etmə, səni evə yazarıq. Dedim mənim nə, yəni ki, mən niyə yazdım? Yəni mən 300 manat verərəm, yəni evə yazılmaram. Yəni ki, mən dedim ki, mənim bir halım pisləşir. Mən həmin ora yəni gedib yata bilmərəm. Otaqda biz keçdiniz, halım deyim, sonra yataram da. Mənə dedi ki, yox, dedi ki, ged yat. Yəni belə söhbət oldu. Bu söhbət səhər şöbə müdürünə deyib. Şöbə müdürü də saat 8 iradələrində, ayın 20-si saat 8 iradələrində məni otağına çağırıb. Xurama xanım deyir, səni çağırır. Mən yəni yatdığım yerdə mən durub getdim bunun otağına. Xurama xanım həmin otaqda böyük tibb bacısı idi və şöbə müdürü idi, Eyvaz adlı yəni şəxs idi. Və Xurama xanım bu qapını arxadan bağlayaraq mən əyləşdim. Əyləşən kimi məni bu şöbə müdürü üstümə qışqırdı. Üstümə qışqıraraq mənə yəni təhqir, təhdid edərək üstümə yəni üstümə qışqıra gəldi. Mən bu an yəni mən özümdən yəni qorxdum, özümdən çəkindim. Həmin bu xəstəxananın dəhlizindən mən yürüyə-yürüyə 4-cü mərtəbənin üst pəncərəsinə setka var, setkanı belə itələdim, çıxdım pəncərənin qarşısına. Sonra hamı hay-küy saldı və bu momentdə şöbə müdürü mənə dedi ki, bu ölməlidir, qoy özünü atsın, öldürsün. Yəni kamera, yəni hər şey kamera var, dəhlizdə kamera var. Qoy özünü atsın, öldürsün. Mən də pəncərədən belə deyim də bir pəncərə yox, iki pəncərə yəni atdım o bir pəncərəyə. Bu pəncərə bağlı. Bu pəncərəni açan kimi hər kəs yəni mən yaxın dedim, yaxın gəlmin özümü atacam. Oturdum biraz. Oturandan sonra 10-15 dəqiqə pəncərə qarşısında oturdum. Hər kəs məni çəkirdi. Özümü atam vaxtı ürəyim getdi. Ürəyim gedən vaxtı mən yəni yıxıldım. Yəni gedən kimi sağ qolumdan məni tutdular və dartdılar. Yəni sıyrılıb əzimlər də var. Yəni özümü dartdılar. Dartanda Məhəmməd sonra mənə sakitcə su verdi falan verdilər. Sonra mühazirçilər gəldi. Sonra o yəni baş həkimi Fikrət doktor gəldi. Gələn kimi mən ona ağlaya dərdimi deyən vaxtı mənə dedi ki, bu dəlidir, bunu aparın ruhu xəstəxanasına, orada qoy getsin, bu dəli görmüş özünü atır falan. Yəni bunu təzədən mən 12-ci bölməyə qətələrək, 12-ci bölmənin dilimdən izahat alındı, valideynəm gəldi bu Mamet. Təzədən prokurorluğa getdim, prokurordan Sabunçu rayonu prokurorluğuna yəni ünvanlaşdım. Sabunçu rayonu prokurorluğuna mənə izahat verildi və mənə bildirdi ki, sənin iş və baxılacaq. Eyni zamanda gənc iddia edir ki, xəstəxananın mühafizəçiləri və Sabunçu rayonu 12-ci polis bölməsinin əməkdaşları tərəfindən dəfələrlə döyülüb. Bunlar gəldi məni 2 mühafizə, bir də yəni mülki şəxsdə güya adı polisdir. Məni yerdə yəni sürüyərək, döyərək, yəni şahid sübutlar var. Döyərək məni belə deyim də, Mercedes bir markalı maşınına mindirərək gətirdilər 12-ci bölmənin qarşısına. 12-ci bölmənin qarşısında, valideynimin qarşısında, 12-ci bölmənin kameranın altında, bütün hər kəs görən vaxt cəmiyyətində məni orada təqqir, hətta yəni yerdə necə mənə təpik vurdusa valideyn yəni görüb, ekspertə getmişəm. Yəni təpik, yumru, şillə, qapaz vurdu. Valideyn yəni mənim onun əlini ala bilmirdi. Məsələ ilə bağlı kanal oyunçusu olaraq video materialda adı keçən tərəflərin də mövqeyini işləndirməyə hazırıq.